cihazı təqdim edirəm. Bu, lazer cihazıdır. Magma Spark adlanır. Orijinal bir cihazdır. Özü İsrail istehsal olunubdur. Bu cihazın özəlliyi ondan ibarətdir ki, bax gördüyünüz Azərbaycanda yeganədir. Yəni bu cihaz yalnız bax burada, bu məkandadır. Bu dəri tanıqlı edir. Mədəni də desək, dərini tanıyan bir cihazdır. Yəni siz bunu bax eləcələr, dərinin üstünə, yəni həkimlər təbii ki, bax eləcələr, dərinin üstünə qoyurlar və burada nömrələr yazılır. Tutaq ki, mənim dərim 13-cü dərəcədədir. Birbaşa 13-cü dərəcə bura yığılır və bu enerji götürür tükün dibinə, özü təmizləyir ki, nə dəri yansın, nə də bəzi lazer cihazlarını bilədir. Hər saniyə bir atış var, hər saniyə bir atış var, amma burada 1 saniyə 10 atış var. Gördüyünüz kimi, biraz əvvəl onu baxdıq, dərini yoxladıq. Mənim dərim, dərinin metalı 13-dür. Mən özü aqqıqam dedilər. 13, baxın, baxın burada 15, bu da 13. 13-cü dəri mənim 2-ci dərəcəli dərim, yəni 2-ci dərəcəli. Belə, gördünüz, heç bir ağrısı falan yoxdur. Yalnız bir damcı istiliyi var, sanki bir damcı istiliyi olur. O istiliyi isə enerjisini ötürür tükün dibinə. Gərin Magma Spark sayəsində tükülərdən azad olur. Buyurun, biyo lazer istiliyonuzu gözləyir.